أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير الناصر ومعين. رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. ثم الصلاة والسلام على سيدنا محمد. صلى الله عليه وآله وسلم ولعن على أعضائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فقد قال الله الحكيم في كتاب العزيز أعوذ بالله من الشيطان الرجيم قل للمؤمنين يغضوا من أبصارهم ويحفظوا فروجهم Sadaqallahu aliyyul azim. İbadallah, ittaqullaha usikum ve nafsi bitaqvallah. Salamun aleykum ve rahmetullah. Müminler, ilk növbədə özümü ve sizi Allah'tan qorxmağa, pəhrizkar olmağa, Allah'ın vacibi əmirlərini icra edib haramlarından çəkinməyə dəvət edirəm. Təqva özü mənəvi bir paçlıqdır. Nə qədər insan bu mənəvi paçlığı əldə etsə, bir o qədər Allah mütəala yaxınlaşar. Bir insan ki, Allah mütəala yaxınlaşırsa, ona gözəl şəkildə itaat eləyər. Elə ki, insan Allaha gözəl itaat elədi, Allahın gözəl bəndəsinə çevrilər. Əgər bir insan ki, Allahın gözəl bəndəsinə çevrildi, Allah mütəala hər istək, hər hacət, hər niyyət ki var, Allah o insansın hər bir şeyi əta eləyər. Əgər yadınızda olsa, keçən xütbələrimdə Həzrəti Əmir Əl-Müminin Əli ibn Əbu Talib əleyhissalamın Nəhcül Bəlağədə 193-cü xütbədə təqribən 6 xüsusiyyətini bəyan eləmişdim. Onları fəqət adların qeydinə keçək 7-ci xüsusiyyətə. Buyurur ki, onların xüsusiyyətlərindən biri ki, onlar düz danışarlar. İkinci xüsusiyyəti biri budur ki, onlar sadə geyinərlər. Üçüncü budur ki, onlar təvazukarlıqla yol yeriyərlər. Dördüncü budur ki, onlar gözlərini haramlardan çəkindirərlər. Beşinci budur ki, onlar qulaqların, onlar ki, halal deyir, onlardan uzaqlaşdırırlar, qulaq asmazlar. Altıncı xüsusiyyəti buydu ki, Allah onlara neymət versələ, o neymətin bərabərində məğrur olmazlar, qürurlanmazlar. Amma müsibət baş verəndə də ahunalı eləyib fəryad eləməzlər. Əmir Əl-Müminin Əli ibn Əbu Talib əleyhissalam həmin pəhrizkarların xütbəsində pəhrizkarların 7-ci xüsusiyyətini belə bəyan edir. Buyurur ki, وَلَوْلَا أَجَلُ الَّذ۪ي كَتَبَ اللّٰهُ عَلَيْهِمْ لَمْ تَسْتَقِرَّ أَرْوَاهُمْ ف۪ي أَجْسَادِهِمْ تَرْفَتَ عَيْنِ الشَّوْقًا اِلَى الثَّوَابِ وَخَوْفًا مِنَ الْإِقَابِ Nə gözəl xüsusiyyətdir. Buyurur ki, əgər Allah Tala onlar üçün müəyyən elədiyi əcəl olmasaydı, savab eşqi və Allahdan qorxmaqlıq onların canları bir anda olsun onların bədənlərində qalmazdı. İnsanda həm ümidvarlıq hissi olmalıdır, həm də qorxu hissi olmalıdır. Biri obursundan çox olmamalıdır. Əgər biri digərindən çox olarsa, insanı uçuruma aparar. Gərək ikisində də bərabər olmalıdır. Həm ümidvarlıq hissi olmalıdır, həm də qorxu hissi olmalıdır. O pəhrizkarlar bir tərəfdən özlərini gözəl, yaşıl bir bağın içində görürlər, səfalı bir yerdə görürlər, digər tərəfdən isə özlərini əzabın içində görürlər. Onlar bu savab üçün çalışırlar, sanki onlar bir dənə göyərçinə bənzirlər ki, insan göyərçin qəfəsdə necə çırpınar? Onlar da belədir. Niyə çırpınırlar? Onlar savab eşqinlə yaşayırlar. Eyni zamanda qorxuları bu ki, Allah eləməmiş nəfsani istəklər, şeytani vəsvəsələr səbəb olar ki, Allahın dinindən, Allahın yolundan uzaqlaşarlar və uçuruma doğru yuvarlanarlar, azğınlıq yolunu tutarlar. Ona görə bunlarda həmişə bu his var. Həzrəti Loğman həkim öz oğluna çox gözəl bir dənə tövsiyə edir. Buyurur ki, ya bu nəyyə, xəfillah, ey mənim oğlum, Allahdan qor, xalfan ləv atəytə yəvməl qiyaməti, bi bərri səqələyin xiftə ən yuəzzibəkə. Nə gözəl kəlamdır. Buyurur ki, ey oğlum, Allahdan elə qorx ki, qiyamət günü bərpa olunanda sənin özünü qiyamət səhnəsinə gətirirlər bir halda ki, bütün ins və cinnin yaxşı əməlləri səndədir. Allahdan qorxun ki, Allah mənə əzab verəcək. Və ardıca buyurur,
وَأَرْجَ اللَّهِ الرَّجَاءً لَوْ وَافَيْتَ الْقِيَامَةِ بِإِثْمِ الثَّقَلَيْنِ رَجَوْتَ اَنْ يَخْفِرَ اللَّهُ لَكَ. Ve eyni zamanda Allah'a elə ümid var ol günən ki, elə bir səni qiyamətin səhnəsinə gətirəndə bütün ins və cinnin günahları sənin üzərindədir, yenə Allahın rəhmətinə ümid var ol. Yəni, həm səndə qorxu hissi olsun, həm də səndə ümidvarlıq hissi olsun. Allahın verən izzət salamına, öz Allahlığı xatirinə, Allah təbarək və teala bizlərə həqiqətən Allahın geniş əzəmətinə olan ümidvarlıq hissin və Allahın əzabından qorxanlardan qərar versin inşallah. Möminlər söhbətimin ikinci hissəsi üzümüzə gələn həftədə bilirsiniz ki, İmam Rıza əleyhissalamın anadan olan günüdür. Mən bu münasibətlə başda İmam Zaman ağa olmaqla bütün Əhl-i Beyt səvərləri və siz əziz möminləri səmimi qəlbdən təbrik edirəm. Allahdan arzumuzdur ki, Allah təbarək və teala bizləri həqiqi mənada Əhl-i Beyti tanıyanlardan və onun yolun gedənlərdən qərar versin inşallah. Amma möminlə mənim söhbətimin əsas hissəsi, əsas mövzum cinsi əxlaq barəsində. Cinsi əxlaq deyəndə bu ümumi əxlaqın bir hissəsidir. İstər, məsələn, insanlarda ki, mələki halı, adət halını alır, bu xüsusiyyətlərdə cinsiyyətə qarşı bunlarda həvəs hissi yaranır ki, bunun da dairəsi çox genişdir. Çox genişdir. Bununla saatlarla danışmaq olar, amma bacardığım qədər çalışacağım, bunu biraz yığcam eləyəm. Baxın bir, bu hisslər insanda necə yaranır? Allah təala insanda şəhvani hisslər ki, qərar verib, gərək şəhvani hisslər elə tərbiyyət olunmalıdır ki, öz həddi məcrasından xaric olmasın. Yəni, insan əgər bunu düzgün şəkildə riayət eləməzsə, öz həddindən çıxacaq. Öz həddindən çıxdı, insanları uçurma aparacaq. Və insanların çox başına gələn hadisələr də həmin şəhvani xüsusiyyətlərdirlər. Bu şəhvətdir ki, həmişə əgər insanda yüksək səviyyədə baş qaldırsa, artıq insan bilməyəcək özünü necə yığışdırsın. Yəni, şəhvəti qaydasında olmalıdır. İnsan düzgün şəkildə ona riayət eləməlidir, düzgün şəkildə tərbiyyət eləməlidir, tərbiyyət olunmalıdır. Əgər bu tərbiyyət olunmazsa, istər-istəməz gələcəkdə böyük bir fəsadlara baş verər. Məsələn, heç uzağa getməyək, bizim əgər televiziyanı nəzərə alsanız, səhərdən axşama kimi əgər televiziyaya baxsanız, bir dənə mənəvi bir şey yoxdur. Səhərdən axşama kimi şov proqramlar, hər şey deyir ki, cümrü öz aləmindədir, həmişə öz elə bir şeylər göstərirlər ki, cəmatın ancaq başı qatılsın. Əgər bir insan mənəviyyatdan nə qədər uzaq düşərsə, onda yavaş-yavaş ümumiyyətsə qeyrət hissi azalar, vətənpərvərlik hissi azalar. Əgər biz bu günləri vətənpərvərlikdən danışırıqsə, istəyirik gələcək nəsillərimizi, cavanlarımızı vətənpərvərlik eşqində böyüdək. Bir dənə sual çıxır ortaya. Bizim Azərbaycanın bütün bölgələrinə bir dənə gəzin, görün bir dənə yolun kənarında bir dənə tablo vurulub ki, Seyid Mübarizin şəkili vurulur. Ya başqa bir dənə qəhrəmanlar olur ki, 41-45-ci ildə fərq eləmir. Ta bugünkü nə qədər şəhidlərimiz var, zəhmət çəkiblər olar. Olan şəkillər, gələcək nəsillərimiz, cavanlarımız özlərini onları oxşatsınlar. Yoxdur bu şəkillərmə. Bir dənə mütrifin şəkilini vurur, bir dənə sigaretin şəkilini vurur, bir dənə nə hansı bir şey ki, reklamını nəyə göstərsən sən? Və yaxud da ki, əgər 20% torpaq düşmən tapdağı altındadırsa, insanlara gecə gündüz televizor özü bir dənə informasiya vasitəsidir. Mətbuat özü bir dənə informasiya vasitəsidir. Bəzi saytları çıxmaq şərtindən bəzi insanları elə başlarım qatırlar ki, səhərdən axşama kimi ancaq zeyni məşğuldur bunlarla. Əgər insanın gözü buna örgəşdi, insan nə örgənəcək? Gərək insan öz mənəviyyatını artırmaqdan ötürü, gərək mənəvi təbliğatlarda olmalıdır. Mənəviyyat da görməlidir insanda bunlar hamısı yüksəlsin. Amma bunu düşmən heç vaxt istəməyib. Düşmən həmişə istəyir ki, cavanların başı qatılsın. Qoy başları qarışsın. Qabaqlar qoyarlar ki, məsələn, musiqini deyir, elə xod verginən ki, istər-istəməz insan maşını sürəndə musiqinin səsi o qədər çoxaldıqca, o maşının sürəti də o qədər artırdı. Sonra yavaş-yavaş son zamana gəlib çıxan bizim dövrümüzə çatan WhatsApp-lardır ki, cürə-bəcərə. Demirəm, bunun tam şəkildə ziyanı var. Bəziləri müsbət tərəfi var, amma bəziləri əksəriyyəti mənfi şəkildə. Yaponiyanın özündə bir yer düzəldirlər ki, keçir. Orada maşın gediş-gəliş olmur. Fəqət orada insanlar hərəkət edirlər. Çünki o qədər başları aşağı, insan nə qədər başı. Sözə biraz başımı qaldı, biz ətraf aləmə bakır, vəziyyət necədir? İstər-istəmə bax, düşmən gecə gündüz bu təbliğatın vasitəsilə bizim başımızı qatır. Amma biz də gəlir yuxuda olmayaydı, biz də qəflətdə olmayaydı. Düşmənin əgər özünün proqramı varsa, İslam da bütün gözəl proqramlar qoyur. İslam bütün gözəl qanunlar qoyub. Gecə gündüz bizim beynimizi xarab edər qərb mədəniyyəti. Bizə bünyəli qərb mədəniyyəti lazımdır. Yəni biz özümüz İslam mədəniyyətindən o qədər ehtiyatsız olmuşuq ki, bu günləri gedək qərb mədəniyyəti ilə məşğul olaq. Qərb mədəniyyəti qalsın özü üçün.
Baxın biz, əgər biz görürük ki, qadın zərif bir məxluqdur, ha? Amma bəzən görürsən ki, qadınlardan da su istifadə olunur. Görürsən ki, son zamanlar elə bir şey ki, qadınlar da öyrədilmiş formada, nə şəkildədir? Cürəbəcə saçların rəngə salırlar, cürəbəcə paltara, yolun kənarında müxtəlif məntəqələrdə qalırlar. İstər-istəmə gedib gələn maşınlar, siqnal vermək, hərəkət. Bunlar hamısı düşmənin, yəni gecə-gündüz təbliğatıdır, bizim beynimizə yedizdirmək istəyirlər. Amma biz gələ ayıq olaq, biz möminlər ayıq olmalı, biz buna diqqətli olmalı. Əgər biz bir an qəflətdə olsa, düşmən bizi məhv eləyəcək. Ona görə biz qəflətdə olmamalı. İmam Musa Kazım Ələsəmin çox gözəl bir hədisi var. Buyurur ki, mən hədisi izah verməmişdən qabaq deyim, insanlarda bu da lazımdır ki, həya, abır, ismət çox üstün bir mərhələdir. İstər qadın olsun, istər kişi olsun. Gərək həyana riayət olunmalıdır. İmam Musa Kazım Əleyhisselam buyurur, Allahın rəhməti olsun o şəxsə ki, Allahdan həya edər. O həya ki, yaranmışla yaradan arasında olmalıdır. İkinci xüsusiyyətin buyurur ki, insan gözün, qulağın, fikrin, düşüncəsin hamısını bir yerə cəm eləməlidirlər ki, boş-boşuna olmasın. Göz, əgər sən bunu közü yığcam eləyə bilməsin, göz olacaq hərzə, hər nəyə baxacaq. Amma göz sənin ixtiyarındadır. Gözünü qoyma hər şeyə baxsın. O şey ki, sən üçün halaldır, qoy ona baxsın. Qulağını qoyma hər şeyi eşitsin. O şey ki, məsləhətdir, qoy onu eşitsin. O şey ki, məsləhətdir, onu eşitməsin. Eyni zamanda fikirləri də. Üçüncü biri budur ki, batində şeytanı fikirlərdən özünü qorusun. Şeytanı fikirlər daima insanın zehnini qatır. Qoymur insan mənəviyyat haqqında fikirləşsin, qoymur insan ahirət haqqında fikirləşsin, qoymur insan Allahın əzəməti haqqında fikirləşsin, qoymur insan Allahın yaratdıqları haqqında düşünsün, qoymur bunu şeytan. Şeytanın özünün proqramı var. Və sonra bu ki, qarnını haramdan, şərabdan qorusun və zinakarlıqdan qorusun, özünü pak, pakizə saxlasın. Allah təala Qur'an-ı Kərimdə İsra surəsinin 32-ci ayəsində buyurur ki, "Və la taqrabu zina, innahu kana fahişatan və sa'as səbilə." Allah buyurur ki, zinaya yaxın düşməyin. Zina haqqında fikirləşməyin. Zina haqqında düşünməyin. Həzrəti İsa Peyğəmbər öz həvarilərinə belə buyurur. Zina haqqında düşünməyin. Bir gün əgər sən onun haqqında düşünsənsə, bir gün ona həyata keçirdəcəksən. Çünki sənin zeyninlə keçdiyi halda o dəqiqə istiğfar elə. Allahdan bağışlanmalıdır ki, qoy sənin zeyninlən uzaqlaşsın. Amma zeynində canlana-canlana istər-istəmə bir gün o günahı insan həyata keçirdəcək. İmam Sadiq Əleyhisselam çox gözəl buyurur. Salatatu la yukellimuhumullahu ta'ala və la yuzakkihim və lahum azabun alim. İmam Sadiq ağa buyurur ki, 3 dəstə insanlar ki var. Allah onlarla danışmayacaq. Allah onları paçlandırmayacaq. Allah onlara dərdli əzab verəcək. Kimlərdir onlar? Buyurur ki, minhum mar'atu tuti firash zawjiha. Bir kəs ki, öz ərinə xəyanət edir. Düşmənin sonuncu proqramlarında biri budur. Ərli qadınları gündəmə gətirmək. Elə bir gündəmə gətirdilər ki, onları fəsada doğru, günaha doğru çəksinlər. Düşmənin proqramlarından biri budur. Bir kəs ki, öz ərinə xəyanət edirsə, İmam Sadiq ağabey ki, nə Allah ondan danışacaq, nə Allah onu paçlandıracaq, onun üçün birinə dərdli əzab hazırlayıb. Və eyni zamanda, əgər bəzi qadınlar ki, bir də görsən, özlərin hazırlayır kimə göstərməkdən ötürü? Qadın, ərli qadındırsa, öz ziynətin, öz gözəlliyin həyat yoldaşı üçün saxlamalıdır. Qadının gözəlliyi həyat yoldaşı nə başqaları üçün? Həzrəti Peyğəmbər, Həzrəti Zəhra sallallahu əleyhəyə buyurur, Ya Fatimə, ma min imraətin təzəyyənət bi ziynətin həsənət və xərəcət min beytiha bi əhsəni məlbusin hətta yandıra iləyhən nas illə lə'nətəhə Mələikət-i səmavat-i səb vəl-əradin və kənət qəzibəllahu hətta tamut və yu'maru bihə iləmlar. Gör, nə gözəl hədisdir. Həzrəti Peyğəmbər, Həzrəti Zəhra salamullahi aleyhə buyurur. Ey qızım, əgər bir qadın özünü bəziyə, süni gözəlliklərdən istifadə eləyə, gözəl paltarlar geyinə, ətriyyatdan istifadə elə, məqsədi nədir? Özünü başqalarına göstərməkdən ötürü evdən çıxarsa. Peyğəmbər buyurur ki, qızım, 7 göyün təbəqəsinin və yerin mələkləri ona lənət oxuyar. 1. 2. Allahın qəzəbinə duçar olar, ta o vaxta qədər ki, öldü. Öləndən sonra da Allah onu cəhənnəm ateşində yandırar. İnsan özün bəziyyər həyat yoldasın, nə başqaları etsin?
Nə başqaları üçün insan özün geyiminə, keçiminə birinci diqqət eləməlidir. Mən evdən hansı paltarı son zamanlarda bizim geyimlərə baxsın, va verilə. Deyiləsi deyil. Hətta bizim kişilərimizdə də o barbad vəziyyət var. Artıq o şortiklər ki, Rusiyada geyinədi, indi artıq bizim Azərbaycanda, bizim Lənkəranda artıq geyinilir bu. Şortiklər. Şortiki biz, mənim yadıma gəlir, biz uşaqlıq olanda, uşaq vaxtında bizə güclə gelinir, biz xəcalat çəkərdik. Amma indi elə bir şeydir ki, şortikdən küçədə gəzirlər. Təsəvvür elə. Yor, dəniz qırağında gəzir, yor, küçədə gəzir. Təsəvvür elə. İstəyir kişi ola, istəyir qadın ola, həyanı gözləməlidir. Haya, abur, ismat, iffat insan üçün gəlib. İnsan gərək haya eləməlidir, insan üçün gözləməlidir. Elə huzur deyir ki, insan elə özünü başlı-başına buraxsın. İmam Sadiq əleyhissalam buyurur, əgər bir qadın özünü bəziyə, başqalarına görə ki, evdən çıxırsa, İmam Sadiq olacaq, ləm yəqbalı minhü səla, onun namazı qəbul deyil. Ta o vaxta qədər ki, qusul eləyə. Hansı qusul? İmam Sadiq olacaq, cənabət qusulu kimi gərək özünü paçlandırmalıdır. Allah Teala Qur'an-ı Kerim'de buyurur ki قُلِّ الْمُؤْمِنِينَ يَغُضُّ مِنْ أَبْصَارِهِمْ Ayet bu ki denen ey peygamber müminlərə gözlərini naməhrəmədən çəkindirsinlər, bağlasınlar, baxmasınlar naməhrəmə və يَحْفُضُ فُرُوجَهُمْ cinsiyyət orqanlarını da qorusunlar, özlərini pak saxlasınlar, pakizə saxlasınlar. İnsanın həyasının əlindən getməsinin səbəblərindən biri də həmin zinakarlıdır. İstər kişi ola, istər qadın ola. Həya pərdəsi qadından yavaşa, yaxud da kişidən götürürlər. İnsan gərək özünü ismətli saxlamalıdır. Peyğəmbər salavatullah buyurur, Mâ min muslim yandırı imrətin əvvələ rəmqətin sümmə yəğuzzu bəsara Peyğəmbər buyurur ki, hər bir müsəlman bir naməhrəmə baxa, amma baxandan sonra bir dəfə təsadüfə baxdı, gözün yerə dikə, gözün naməhrəmdən çəkindirə. Bu ki, illə əhdəsallahu ta'ala ibadətən yecidu həlavətəhə fi qəlbi. Allah Teala ona bir dənə ibadət şirinliyi verən, onu qəlbində hiss edir. Allah Teala bunu biz üçün niyə üçün deyir? Bizə başa salması, ey müsəlman, sən adıbı müsəlman qoymuşsan, müsəlman qoymuşsan, sən özü müsəlman kimi apar. Əgər biz ki, deyirik ki, qadın zərif bir məxluqdir, o qadın öz iffətin, həyasını qorumalıdır, qərb gecə gündüz deyir ki, qadın azad olmalıdır, İslam da deyir qadın azad olmalıdır. Amma İslamın dediyi qadının azadlığı ilə, qərbin dediyi qadının azadı yerdən göyə kimi fərq var. Qərbdə, bəzi yerlərində qadınlardan əşya kimi istifadə olunur. Bu, azadçılıq deyil. İnsanlar niyə bu həddə çatırlar? Çünki bir insan özü mütləq şəkildə azad bilərsə, artıq onun üçün heç bir onu yığcam eləmək olmaz. Artıq mütləq şəkildə özünü azad bilir. Amma insan bir həddə özünü azad bilməlidir. Məgər hicabsızlığın yayılması. Baxın, bir alimlərimiz də buyururlar. İki şey ki var, insanları birbaşa, o cəmiyyətdə fəsadı geniş şəkildə gücləndirir, iki şeydir. Bir, azğın filmlərə baxmaq, o filmlərin ki dairəsi genişdir, ikinci hicabsızlığın yayılmağı. İki səbəb olar ki, o cəmiyyətdə fəsad artar. Fəsad da artıq yeni-yeni bəlalar gələr. Çünki hər bir günah olursa, ardınca yeni-yeni bəlalar gələr. Hətta Peyğəmbər salavatullahın zamanında vardı, bir kör kişi gəldi, daxil oldu, Peyğəmbərin yanında xanımları oturmuşdu. Peyğəmbər bu ki, hicabıza riayət edin. Dər, ya Rasulallah, o ki kördür. Peyğəmbər bu ki, o ki kördür, siz ki kör deyilsin. Qur'an deyənlə ki, ey möminkilər, naməhrəmə baxmayın, qadınlara da deyir. Ey möminə qadınlar, siz de naməhrəm kişilərə baxmayın. Bir tərəfli deyir ki, ayə. Ayə həm mömin kişilərə müxatəbdir, xitab qərar verir, həm də möminə qadınlara. Peyğəmbər salavatullah buyurur, kişi və qadınlar arasında fasilə yaradın, az görüşsünlər. Ardınca nə gözəl buyurur? Buyurur ki, kişi və qadınlar bir-birənə nə qədər çox rabitədə olarsa, o yerdə bir dərd yaranan onun dərdinin əlacı olmaz. Acı bəzi yerlərə götürəm, deyirsən, kişi, qadın düzdür, qohum da, əqraba da öz yerin. Amma naməhrəm, məhrəm söhbəti, ona diqqətli olmalıyıq biz. Xüsusən möminə bu şeylərdə diqqətli olmalıdır. Gəldi evə, məsələn, bizdə qədimdə deyərdilər ki, qızın qayını, düzdür deyirik qardaş, amma həqiqətdə qardaş da naməhrəmdir ona. Qız qaynətənin yanında baş bağlayır, qayının yanında baş açır. Qaynətənin yanında özünü yığışdırır, qayının yanında zarafat edir. Əksinə də bu. Qaynətə sənə ikinci ata sayılır.
Əgər ikinci ata ki salir onun yanında icazə verir, şəriət başı vaça bilərsə, amma qaynı yanında icazə vermir. Naməhrəmdir bu sənə. Deyirsən zarafat, ləğləğa, 2 saat oturublar ləğləğa. Nəyi zarafat edirsən? Axırın bu günah da nədən yaranır? Şeytan orada o at oynadığı bir yerdir də ləzzət verir buna ki, aa bunlar qarışıblar bir-birinə. Əla bir şey budur. Bunu görə sayın artıra. Düşmən də həmişə bu zərif nöqtələrdən istifadə edir. Baxın bir Qur'an-ı Kerim bizə Hazreti Yusuf Aleyhisselamın paç olması haqqında nə buyurur? Əhsanul qisas, ən gözəl dastan adlandırır. Məgər Yusuf peyğəmbər bir peyğəmbərdir, bir şəxsiyyətdir, iffətli, həyalı, ismətli öz yerində. Deyək ki, Yusuf peyğəmbər misalında insanlar olmayıblar, o qədər insanlar olublar, İbn-i Sirinlər olublar, böyük-böyük şəxsiyyətlər olublar ki, imtihana düşüblər, imtihandan uzaq alınacaq çıxıblar. İbn-i Sirinin dastanı eşitmişsiniz. Bəndə şəxsən özüm neçə məclisdə bunu qeyd etmişəm, amma elə biləm yeri düşə ki, bu qeyd olunsun. Mümkün bəzi qardaşlar eşitmişlər. İbn-i Sirin bir dənə parça satır, mömindir. Təqvalı bir dənə mömindir, parça satır. Bir dənə qadın görür, gözüb düşür buna. Nədir bunu dəvət edin? Parçanı alır, ünvanı da verir ki, bu ünvana gətirərsən parçanı. Burada da işçid də gətirir parçanı, qapını açır, içəri daxılı görür, vəziyyət başqa cürədir. Bunu günah məclisinə dəvət ediblər. İbn-i Sirin orada nə fikirləşir? Ha yalvarır, ha yaxarır, görür, faydası yoxdur. Dedi, onda icazə verin, mən gedim ayaq yoluna. Gedir daxil olur ayaq yoluna, tamam öz üstü başın hamısını nədirsə bulaşdırır. Çıxandan sonra buna baxırlar, iyrənirlər, bunun özündə atırlar, parçalar da dalıca. Amma İbn-i Sirin neynir? Alnını qoyur, səcdə edir, ilahi, əgər mənim ruhum nədirsə bulaşdırsaydı, ömrümün axırına qədər paçlaya bilməzdim. Amma mənim zahiri libaslarım nədirsə bulaşıb, bunu yuyacaq, paçlanacaq. Allah iki şey ona əta eləyir. Bir gözəl iyi verir, bir də yuxu yozmaqlıq təbirin verir. Bir insan bir addım günahdan geri çəkilirsə, Allah deyirsə, mənim sorağımdasın. Bunun haqqıda bizim çoxlu dastanlarımız var, mən bunlardan üstündən keçirəm. Amma bunların faydaları nədir? Yəni, bir insan ətraf mühitə baxa, o mühit der ki, sənə zərəri var, o mühitlərə daxil ol. Xüsusən, kampaniya məclisləridir. Məhrəm, naməhrəm qarışır bir-birinə bir. Haram musiqi var, şərab var. 3 dənə günah bərqərar olunur. Əgər bəzilərdə mümkündür, bəzilər gedib bu məclisdə iştirak edir. Mənası nədir? Bacıoğlu idi, çıxa bilmədim. Dayıoğlu idi, çıxamadım. Yaxşı, bunu bu dünyada bəhanə gətirdim. Qiyamətin günü bu dünya bu bəhanəni gətirə biləcəksən Allah üçün. Əvvələn sənin o məclisə girməyin səbəb olur ki, evyəsinə razılıq etsən. Allah səndən razı olsun, belə məclisləri çoxaldasan. Allahın qəzəbini ələ gətirdin, amma insanların isə razılığını ələ gətirdin. Bizə lazımdır Allahın razılığını ələ gətirək. Biz Allahın razılığı üçün çalışmalıyıq, nə insanların razılığı üçün. Məlum məsələdir, bir insan nə qədər də yaxşı olsa hamının gözündə yaxşı ola bilməz. Beşinin gözündə yaxşı olacaq, onun gözündə pis olacaq. Amma əsas biri budur ki, Allahın gözündə yaxşı olay. Bizə lazımdır ki, ruhu pak və pakizə saxlayaq. Bu ruhun pak və pakizə saxlamaqlığı biri budur. Yəni, insan daim mütaliə eləməlidir. Yəni, pakizə olan insanların həyatı haqqında maraqlanmalıdır. Onlar ki, azğınlıq yolunu tutublar, onların həyatı ilə maraqlanmalıdır. Lut Peyğəmbərin dövründə bilirsiniz, kişinin kişi ilə evlənməsi idi. Təsəvvür edin, fəsad elə yüksək səviyyədə Allah bəla nazil elədi. Oturub mütaliə eləsən, insanın beynində nə qədər şey canlan, qərb, gecə, gündüz, bir günləri həmin o fikri bütün dünyada istəyir yaratsın. Kişinin kişi ilə ailə qurmağa caizdir, icazə verilir. Qadın qadından ailə qurmağa, kişi kişi ilə qadın. Gecə gündüz bu proqramları bitsin, yaradırlar. Amma baxın, biz bunun bura kimi dərdin düdüyü. Gərək bunun dərdin əlacı da olmalıdır. Birin budur ki, yolun azmışlar haqqında mütaliə eləmək və eyni zamanda pakizə olan insanların həyatı haqqında da araşdırma. Xüsusən eytiqadı gücləndirən kitabları mütaliə eləmək, əqaid kitabları ki, insan mütaliə eləmək, əxlaq kitabları mütaliə eləmək ki, ta bunun elmi artsın və keçmiş tarixdə baş verən hadisə bir daha təkrarlanmasın. Amma əməli surətdə nədir? Ailə qurmaq. Ailə qurmaq peyğəmbərin sünnətidir. O ailə qurmaq, evlənmək öz-özünə müstəhəbdir. Amma insan əgər günaha düşürsə artıq ona vacib olur. Gərək ki, evlənməlidir. İkinci xüsusiyyət nədir? Gözlərin, qulaqların, fikirlərin şəhvanı xüsusiyyətdən qorumalıdır. Üçüncü xüsusiyyət nədir? O mühit ki, münasib deyil, o mühitə daxil olma. O məkan ki, yaxşı məkan deyil, ora girmə. Çünki insan getməmişdən qabaq bilir ki, səni bir məclisə dəvət edirlər. Sən qabaqcadan bilirsən, mən hansı məclisə gedirəm. Birinci öyrən, gör məclis münasibdir. Allah bəyənən məclisdə o məclisə gir. Amma Allah bəyənməyən məclisdə orada iştirak eləmə. Çünki o mühit sənə mənfi təsir qoyacaq. Dördüncü, məhrəm naməhrəmə riayət olunmalıdır. Bunlar son zamanlar biraz ümumi şəkildə demirəm. Bəzi yerlərdə var ki, buna riayət olunmur.
dal paltarların geyinməsi, istər qadınlar olsun, istər kişilər olsun. Bəzi hətta hicab geyinən qadınlar, qardaşlar, üzr istəyirəm hamımızdan, bu hicab örtü idi. Bu hicab fəqət yaylıqla götürülmür ki, bir dənə yaylıq bağlasan qurtardı getdi, ya uzun paltar geyinsən qurtardı getdi. Hətta hicab yəni örtü, bədənin, qadının figurasını gizlətməlidir. Üzr istəyirəm bu ifadəmə görə. Figurasını gizlətməlidir. Nəinki bir dənə yaylıq bağlasan dar paltar geyinəsən əlimə. İstər kişilər olsun, istər qadınlar olsun. Son zamanlarda hətta bizim cavanlarımızda bu şeyi yaratması cavandır. Cavandır, bir dənə dar şalvar geyinir, iki nəfər lazımdır bu şalvarın əlindən çıxartsın. Bu nə qədər əziyyət çəkir bu şalvarı geyinməyə çıxartmaya. Bu qədər sənə lazımdır, bu qədər sənə zəruridir. O isə qadınla hicab bağlayır, yaylıq bağlayır, amma bədəni çöldədir. Amma qadın iffətli, həyalı, hicab o deməkdir, o sizdən yaylıq bağlayırsa. Yaylıq onlardan biridir, bədən təmiz örtülməlidir. Elə enli paltar geyməsi sənin bədənin görsənməməli. Sün sənin bədənin zinəti, sün sənin bədənin gözəlliyi həyat yoldaşın içində. Həyat yoldaşından başqasının heç biri üçün olmaz, qabaqda da hədislər qeyd olundu. Peyğəmbər salavatullah buyurur, bu hədisdə deyim inşallah söhbətimdə, üzr istəyirəm artıq da olsa halal edərsiniz. Peyğəmbər salavatullah buyurur, zinakarlığın 6 dənə xüsusiyyəti var. Üçü dünyada, üçü də axirətdədir. Üçü dünyada nədir? Peyğəmbər buyurur ki, Allah onun üzündən olan nuraniyyəti götürər. Onun üzündə nuraniyyət olmaz. Bir. İki, Allah onun ruhsini kəsər. Üç, ona sürətli şəkildə nabud edir. Bu üç dənə dünyadadır. Amma axirətdə Allah buyurur ki, Allahın qəzəbinə duçar olar, hesab kitabı çətin olar və üçüncüsü bu ki, cəhənnəmə daxil olar. Ya müvəqqəti, ya da əbədi cəhənnəmdə qalar. Allah andı verəm izzət salana, öz Allahlığı xatirinə Allah təala bizləri həm bu dünyada, həm də axirətdə pak, pakizə olanlardan qərar versin inşallah.